kanala abunə olmağı və bildirişləri açmağı unutma. Salam dostlar, Drinking the Septem kanalına xoş gəlmişsiniz. Mən həmişə kimi Septem və bugün sizinlə Taps oynayırıq. Taps, Total Accurate Battle Simulator. Deməli, oyunun mahiyyəti nədir? Oyunda heç bir şey. Adamları çağırıq və bir-birinə qırdırırıq. Deməli, burada kampaniyalar var, yəni missiyalar var, standart. O missiya, standart missiyalarda keçərik. Yəqin ki, ümid edirəm keçərik. Introduction, giriş. Deməli, yadınız heyvan, Beast Battle Simulator adlı bir oyun vardı əvvəlki kanalda. Bu arada bilməyənlər üçün bir də deyim. O vaxt kanal vardı, başqa orada kifayət qədər çox adam var idi. Amma 2 il kanalı atdım deyə, kanal ölü kanallara düşdü deyə yeni kanal açmalı oldu. Eyni atdı, eyni. Hər şey eyni də, v общем. Sadəcə yeni avadanlıqla. Hə, deməli orada Beast Battle Simulator vardı, hansında ki dinozavrları qırışdırırdıq. Çox maraqlı idi, dinozavr futbolu falan vardı, babat da izlənirdi oyun. Bu da o tip oyundur. Burada da yenə bir-birlərinə qırışdırmalıyıq bu adamları. Deməli, bizə bu tərəfdə, mavi tərəf o tərəfdir, qırmızı tərəf bizim tərəf. Maviləri məhv eləmək lazımdır. Deməli, bizə verirlər məhdud sayda pul. Və seçim verirlər kimləri işlədə bilərik. Bunlar hamısı bağlıdır, çünki açmamış, hələ keçməmişik. Deməli, bizə veriblər budur, budur, budur. Aha, biz siz nə ayıraq? 3 dənə bu qoruyucudan çağıraq. 2 dənə bundan çağıraq. 1 dənə də bundan çağıraq, görək nə olur. Davay, qırışın. Tak, göstərir bizə eynə Q-nu. Ay, başa düşdüm. Deməli, burada istəsək, baba, elə də eləyə bilərik. At! Of! Gördünüz, nə eləmək olur? Hansısa bir oyuncun... İmkan vermə bilər, danışım. Nəysə, deməli, istədiyiniz bir oyuncun götürüb işlədə bilərsiniz, burada idarə eləyə bilərsiniz, istədiyiniz kimi. Və birinci döyüşü utduq. Birinci döyüşü utduq, davam eləyirik. Aha, daha çox nizəçi, daha çox nizəçi. Xoşuma gəlmir bu. Gəlin, belə eləyik. Görək nə olur. Yetdik döyüşə. Eşdiniz o səsləri. Aha, başa düşdüm. Demək, siz nə eləmək lazımdır? Səhv elədim, səhv elədim, səhv elədim. Niyə səhv elədim? Bir dənə bura qoyuruq, bir dənə bura qoyuruq. Qoruyucu. Arxasından da belə eləyək, düzək bunları. Bir dənə də ortada qoruyucu qoyaq. Gedək görə indi nə olur. İstədiyimə nail oldum qismən, hə. Getdik, getdik, dalaşmağa getdik. Ay bilə! Qalx, qalx! Uduzdum. Bu nə deyə, ikinci missiyadan ucu uduzuram. Aha! Deyəsən, yaxşı gedirik. Ay, s***s! Allah bilə, öl bilə. Utduq, of, of. Of, of. Burada nə var indi? Bu nədir? Uy bilə, daş atan da var burada. Daş atan bu kimdir başında buynuzda olan? 1400 var. 1, 2, 3. Qoruyucu qoyduq. 1, 2, 1, 2, 1, 2. 1, 2, 1, 2. Yo, yo, yo. Ctrl Z eləmək olur burada. Hə, olurmuş, olmur. Sağ düymə ilə deməli, qoyduğumuz adamları qaytarırıq. Geri. So, döyüşün gərək. Tak, o seyirbazdır məncə. Seyirbaza kömək eləmədi seyri. Amma burdan kömək elədi. Davay, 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 qalxanla onu, qalxanla onu, qalxanla, qalxanla, ay bilə, çatdılar gəldilər, çatdılar, ay, qoymayın, ay. Ay, seyirbazı öldürməyibsiniz? Davay, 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 neçə nəfər oynayır? Ay, sağ...
Nəpsi öldü. Davay, davay. Ay belə. Davay, davay, davay. Öldürməsəz ki. Nə loxdular ə bunlar. Yox! Çox mənası oyun idi. Bunları da nizəçiləri belə qoyaq bura. Nizə olmasın. Birbaşa girsinlər, dalaşsınlar. 8 nəfərə qarşı 6 nəfər. O daş atan çox pis daha. Nə oldu? Ay bu... Ay... Dalbaya piş... Rahit sizsiz. Vur dana, vur, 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 vur. Qaçdıq, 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 qaçdıq. Tək qaldıq. Davay, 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 davay. Ay, va, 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 va. Ay, bilə. Rəxit, rəxit döyüşləri. Ay, ay, ay. Utduq. Bir-birimizi öldürdük. Növbəti missiya da, məlim. Uy, bilə. Pul da verib, deməli, mən nə təklif eləyirəm sizə? Daha doğrusu, özüm nə eləmək istəyirəm? 1-2 daş atan, seyirbaz 3 dənə, bundan 2 dənə, bunlardan da belə. Bilirsiniz niyə? Çünki seyirbazlar o qormanı dağıtmalıdırlar, birinci. Daş atanlar da... Ay, sağ ol, ay, sağ ol, ay, sağ ol. Bak, bunu da nəzərdə tutmuşdum. Burası seyirbazlar ortaya salmaqları çox pis oldu, neyse. Hoppa, daş atanları sevdim ha. Getdik. Aha, fərqli yerə gəldi çıxdıq. Fermaçılar, aha. Mamont. Nə? Mamonta pulumuz yoxdur. Bu nədir? Yaxşı şey oxşuyur ha. Bilmirəm, amma yaxşı şey oxşuyur. Getdik. Qoy görə indi nə olur. O təzə bir şeydir, bilmirəm nədir. Bax, bu fermaçılardır, görsünüz. Ay, bilə, sizin döyüşməyincə. Yaxşı, başa düşdüm, səhvimi başa düşdüm. Bunu belə eləyirik. Bunu belə eləyirik. Hətta bind eləyirik bura. Qalanlar da bunlardan eləyirik, davay. Döyüşün. Ay, bilə. Ay, biri düşdü. Bir an aşağı düşdü. Biz siz nə arayaq? Daş atanları irəli qoyaq. Qoruyucuları bura qoyaq. Yaxşı, bir dənə də bundan qoyaq. Heç də bəlkə lazım oldu. Bax, indi daş atanları atacaq buna daş. Ay, sağ ol. Ölmədilər onlar. Davay, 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 öldürün onları, öldürün, öldürün. Nə mənasız oyunda, amma xoşuma gəlir. Tetənin çıxartdığı səslərə oxşadı. Yox, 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 nəyisə səhv edirik. Dayı, nə, bizə bunlar var da. Getdik. Ay, sabah belə bir şey lazım idi. Ay, sehirbazlar. Hara gedirsiniz? Amıqlara bax. Ay, sağ ol, qəşək. Davay, davay, o bir dənə də öldürün. Ay, belə. O səs eşdi siz. Ay, belə. Getdik. Gördünüz o uçmağı. Tak. Bunları belə arxaya qoymaq lazımdır ki, onlar gəlib çatmasınlar, başa düşsünüz. Bizimkiləri məhv elədi. Deməli, bildim problemi. Bizim problem bilsiz nədir? Bizim problem odur ki, bizim öz millətimiz özümüzü qırır. Ümid eləm, indi elə olmayacaq. Yenə elə oldu. S***n qəzərlə. Təmizləyirik buranı. Birini rəli qoyuruq, birini arxaya qoyuruq. Bunu yaxşı bura qoyaq.
Nətər eləmişdik sonra? 1, 2, nizəçilər. Bir bura, bir bura, bir bura, bir dənə də bura qoruyucu qoyaq, yaxşı. İndi geri yol eləyək. Yox, yenə də sehrbaz. Sehrbaz poxu poxa qatır. Abi şöyə sehrbazı biz nə qaraq? Gəsən burdan. Bizim millət qırılandan sonra sehrbaz özünü işə salsın da, yəni. Çünki gəlir öz millətimizi qırırıq. Ay, sağba belə. İndi yaxşıdır. İndi yaxşıdır, indi xoşuma gəldi. Tutduq oyunu məntiqlə. Çoblə, bu nədir? Ot tayaları. Pemaçıları aça bilmirik deməli, yaxşı. Nə qədər pulumuz var? Bir dənə bundan qoyuruq. Belə qoyuruq bundan. Belə qoyuruq bundan. Bir dənə bundan. Bir dənə bundan. Hər... Ay, bilə, sehrbaza pulumuz çatmır. Bir dənə bundan azaldaq. Bir dənə də sehrbazı yenə bura şey kimi, qarantiya kimi qoyaq. İşdə də birdən kimsə qalar axıra. Ay, bilə, zəhərlədilər. Zəhərləndi adamlarım. Yəni mən elə başa düşürəm. Ha, özünə gəldi, vəsə. Sehrbaz da gəldi, çıxdı. Ay, bilə, yenə zəhərlədi. Ona bax, zəhərli ola ola yenə də sizin əlin nə göndərsiz. Gördünüz siz o daşı. Öpürəm, xoşuma gəlir oyunu. Başlayıram, bizə başlayır. Tak, fermaçıları hələ aşmadıq. Yaxşı, fermaçılar. Zəhər yiyən yoxdur, əla. Nəyimiz var? Bir dənə sehrbaz bura, bir dənə sehrbaz bura. Bir dənə daş atan bura, bir dənə daş atan bura. Çüçüt bundan bura. 1, 2, 3, 4. 1, 2, 3, 4. Hələ pulumuz çatır. Pulumuz çatırsa onda bir dənə irəlidə daş atan qoymaq olardı. Nə eləmək olar, hə? Və belə eləyək. Gedək görək nə olur. Məncə sehrbazlar öz işini görəcək, hə? Yəni daş atanlar da var. Ümid edirəm ki, daş atanlar bizimkiləri arxadan vurub öldürməyəcək. Yo, yaxşı get, yaxşı get, yaxşı get. Davay, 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 qırışın, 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 qırışın. Da, nə baba deyər onların izlər. Vahu, səs effektləri ləzzətlidir. Daaaq, pulumuz nə var? Bir dənə mamont alaq. Görək bu nədir? Bir dənə bundan oynayaq. Hətta özümüz idarə edək bunu. Davay, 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 davay. Məhv eləmsini. Bu nədə? Kərəntə var əlində. Ha, yox, öldürdülər, alınmadı. Onda bir dən bundan, bir dən bundan. Biraz da bundan. Davay, getdiniz döyüşməyə. Bu dəfə idarə eləmirəm heç birini. Ya da yox, bunu idarə edirəm. Ohohohoho, babad. Tak, gəl, uy bilə, uy bilə, uy bilə, uy bilə, uy bilə, uy bilə, gəlmə, gəlmə. Uy bilə, qaç, qaç, gəlmə, gəlmə. Buuu. Tak, yenə var imiş, uy bilə. Görmədim onu. Davay, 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 öldür onları, öldür, blöd. Getdik. Nə oldu, hə? Vay, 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 yaxşı. Davay. Ayaqla bunları, ayaqla bunları. Davay, davay, bir dənəsi də qaldı. Vəsə, utduq, təbii ki, utduq. Bu boyda mamont var imiz. Var idi biz. Növbəti missiya. Oh, fermaçılar açdıq. Bu nədir? Aaa, dövrləri bir-birinə qarşı qırışdırırıq. Amma bir şey deyim sizə. Bu nədə? Ox, ləzzətli bir şey oxşuyur. Bir dənə bundan qoyaq. Bir dənə bundan, iki dənə bundan qoyaq. Bu nədir, bilmirəm. Aaa, leş! Leş lazım deyə bizə. Özlərini atırlar, qabaq, onlardandır. Bunlar yaxşıdır. Bir dənə də zəhər yiyən qoyaq. Davay.
of, of. Aa, özümüzünkünü öldürmə, özümüzünkünü öldürmə. Bu kərəntə ilə olan ləzzət elədi amma. Of, of, of. Davay, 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 bir dənə qoy. Öldü. Öz də zəhərləndi. Ay blə, bizimkilər də zəhərlənirmiş. Bizdə hamısı zirəklidir, buna bax, problem də odur. Uhuhu, gördü zamsın nə tərpikdi. Qalx, əyğə, amıq. Davay, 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 davay. Of, utduq. Dedim də kərəntə babat. Abu. Bu nə də? Tak, gözüm su içmədi onlardan. Onlar öldürdülər, hə? Bıy, ox atanlar var, ox atanı heç görmədim ki. Yo, yo, elədirsə bizə kərəntə olmaz. Kərəntə bizə babidən arxaya lazımdır onda. Bu nədir belə? Bilmirəm, ta nədir. Bizə bir siz nə lazımdır? Onda bunlardan lazımdır ki, qarşısını alsın gəlib. İki dənə də bundan lazımdır ki, dənə leş rolunu oynasın. Vso, indi ox atanlar özlərini barpa eləyənə kimi... Görək nə olur. Bir pox olmadı. Davay, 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 biri çatdı, biri çatdı, biri sotaki çatdı, ikincisi hamısı vso çatdılar. Öldürməyin, kərəntəni öldürməyin bircə. Kərəntəni öldürən ə**, davay. Davay kərəntə, davay, of. Davay, birinə, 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 birinə vur, birinə vur. Of, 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 minən onu öldürməyinə baxın siz. Tak, musiqiçilər nə qarır, musiqi çalır, elə bildim alovdur. Elə bildim əlində alovdur, üstümüzə atarıq, sən demə musiqi çalırmış. Tak, kim qaldı? Hara geçsə, o da özünü attı xiyar. Ay, getməyin onun arxasıca. Gəlin, biz siz nə qarıq, bir dənə bundan qoyaq. Bu nədir? Maraqlı şey oxşuyur, bilmirəm. Qalan da fermaçılardan düzək, görək nə olur. İstədiyim effekti ala bilmədim təhsil. Oh! Oh! Nə qarır bu? Nə babat şeydə bu? Gördünüz siz onu? Ayda, çox babat şeydə ha o. Gördünüz də özünüzdə. Elə 2 dənə bundan, 4 dənə bundan qoysam məncə mahv eləyər onları. Amma seyirbazlara bax, seyirbazlara bax. Aradi! Ooo, eşitiz onu arxafandakı səsi. Kraldır o. Kraldır, ətağa kraldır, ona bax. O bilə, bir udara öldürür. Yox, sözümü geri aldım. Təkcə bunlarla bəs eləməz oynamaq. Qaytar bunlar geri. Qaytar bunu, bunu da qaytar geri, yaxşı bunu qaytar. Yaxşı, təmizdə bunu. 1, 2, 2 dənə elədi bundan. Belə elədi bundan. Bir dənə bundan. Bir dənə belə bundan. Bir dənə də ortada leş keçsin. Davay, getdiz. Davay, özünü at. Ay, sal, ay, sal, ay, sal. Davay, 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 davay. Davay, davay, davay. Siz əslində, əslində, əslində. Onlar onu qoruyur deyə. Canını sağaldır deyə. Əslində elə bir çox da şey olmur onun. Effekti olmur bunların. Gəlin, siz necə eləyək? Gəlin, bax, bunları, bunları. Bunları. Qoyaq burdan. Bunlardan da biraz qaytaraq. Biraz qaytaraq. Bu nədir? Bu, bundan qoyaq. Bax, belə bir şey olsun. Ay, sal, bax, mühasirəni yardıq. Qəş etsiniz. Oy bilə, oy bilə, oy bilə, oy bilə, oy bilə, oy bilə, nə baş verir? Öldürəmirlər, bir dənə kralı öldürəmirlər, çünki o seyirbazlar onun canını sağaldır. Davay, ay sağ ol, seyirbazları öldürsün qoquşlar, davay da, ay sağ ol, ay sağ ol, vəssalam, vəssalam, vəssalam. Yaxşı, ferm, şey, orta əsərlərə keçdik, kral 1500-dir, katapult da 1000, cəngavər, 1 cəngavər, 2 cəngavər, belə, belə. Dayan, yox, gözlə, bir dənə bundan qoymaq olmaz. Va belə, ay sabah belə. Görək nə olur. Bura, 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 bura.
fərqli dövrlərin fərqli adamları. Davay cəngavər, davay, davay, davay. Gördünüz nə tər yardım şeyi, bunların qorumasını. Xaç yürüşündəki cəngavərdən deyil. Qəşək. Tak, məncə bizsiz nədir problem? Məncə problem odur ki, bu sağaldanlar yoxdur. Bunlar çox aralıdır. Bunlar biraz qabağa qoyaq. Çünki cəngavər onlardan sürətlidir. Davay, da gedin. Amı kara gəlsin. Amı gəldi o. Buradakını qoyub gedib o başdakını. Davay, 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 gedin qırışın. Ay sağ ol, ay sağ ol. Hiyo! Davay, sağalt cəngavəri. Amıq, cəngavəri sağalt. Ha, sağalt bir şey qutardı. Bildim. Davay, sən də get çat ona köməklə. Davay, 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 cəngavəri sənlikdir. Ay sağ ol.